Salam dəyərli izləyicilər, belə bir 10 daş kürsülü, şəxsi tikili, 2 sotda, 4 otaq, bir mətbəx torpağın çıxarışı ilə belə bir evimiz çıxdı satışa. Burada solda hamam nəzərdə tutulub. Burada ayaq yolu. Sağda da burada belə bir mətbəx. Belə bir zalımız var, geniş. Burada da 3 dənə yataq otağıdır. Böyük geniş yataq otaqlarıdır. Bu ikinci yataq otağımız. Bu da üçüncü yataq otağımız. Yenə dediyim kimi ev şəxsi tikilidir, 2 sotda tikilib, harsa yoxdursa, belə deyək, 130 kvadratlıq bir evdir. Torpağın çıxarışı ilə satılır. Qiymət də 32 min. İstəyənlər əlaqə saxlayın.